Azərbaycanın azad edilmiş torpaqlarda həyatın yenidən bərpası üçün strateji yanaşması mövcuddur. Millət vəkili Cavid Osmanovun sözlərinə görə, problemlərin mərkəzləşdirilmiş qaydada həlli ilə bağlı əlaqələndirmə qərargahı yaradılıb, praktiki tədbirlərin həyata keçirilməsinə başlanıb. Yəni, Azərbaycan dağıdılmış bölgələrdə vətəndaşların normal həyatı üçün bütün addımları atacaq. Qarabağda yeni quruculuq dövrü başlayacaq. Artıq bəzi infrastruktur layihələr tikintisinə də başlanmışdır. Bildiyimiz kimi Şuşaya yeni yolun çəkilməsi başlanılıbdır. Bərdədən Ağdama yeni dəmir yol xəttinin çəkilməsinlə bağlı Cənab Prezidentimiz artıq göstəriş verir və sərəncam da imzalanıbdır. İşğal altından təmizlənmiş bu bölgələr hansında ki, daş üstündə qalmayıbdır. Təkcə bu bölgənin deyil, bütün dünyanın ən gözəl məkanlarına biz çevirəcəyik. Bunun üçün Azərbaycanın çox ciddi potensialı var. Bunun üçün Azərbaycan qüdrəti var, iqtisadi belə deyək, potensialımız var. Cavid Osmanov deyir ki, hökumət quruculuq işləri ilə yanaşı 30 ildə tarixi torpaqlarımızı talan edən, şəhərləri, kəndləri viran qoyan erməni cinayətkarların məsuliyyətə cəlb olunması üçün bütün hüquqi addımları atacaq. İşğal altında vaxtilə olan torpaqlarımızda sosial obyektlər tamamilə talan edilmiş, fərdi evlər, mənzillər, infrastruktur tamamilə dağıdılmışdır. Kəlbəcərdən də, Ağdamdan da, Laçından da gedərkən meşələrimizi ot vurub yandırması bunun əyani sübutudur. Bir daha qeyd edirəm ki, məhz eyni zamanda bütün tarixi, mədəni, dini məbədlərimiz, sosial obyektlər, evlər, infrastrukturlar tamamilə dalmadağın edilmişdir ermənilər tərəfindən.